Bizlər sen məktəbini öyrənmişik. Zalimə bağış əyməmişik, əymərik. Biz kişi tək cəngidə hərrənmişik. Məzluma əl dəyməmişik, dəymərik. Qalmayıb heç vaxt gözümüz arxada, yox elə bir şey ki bizi qorxuda. Bir qapımız var, o da Babəl Xuda. Başqa qapı döyməmişik, döymərik. Cəfərik, məzhəbimiz bəllidir, mövqeyimiz, mənsəbimiz bəllidir. Gizli deyil mətləbimiz bəllidir, biz ki riyal geyməmişik, geymərik. Haşimin əslindən olan kəslərik, biz nə ədavət, nə də kim bəslərik. Hər kim ola, doğru yola səslərik, nifrin edib söyməmişik, söymərik. Qövmü Əli İbni Əbu Talibi, düşmənimiz çoxdur fəqət qalibi. Çünki Hüseyn məktəbinə sahibi, qeyri səhab öyməmişik, öymərik. Aslan özün söylə müsəlmanlara, biz necəyik candan əziz canlara, yardım üçün üst tutan insanlara, qarşımızı düyməmişik, düymərik. Bizlər sən məktəbini öyrənmişik, zalimə bağış əyməmişik, əymərik. Biz Əli tək cəngidə hərrənmişik, məzluma əl dəyməmişik, dəymərik. Məzluma əl dəyməmişik, dəymərik.